Salam, növbəti qəbul sualı ilə qarşınızdayıq. İndi sizə son qəbula düşmüş şifrəli əməllər bölməsinə aid sualın izahını verək. Burada KL-in üzərinə M gəlib, L qalıb. Mən bunu açıq şəkildə yazsam. KL üstə gəl, M bərabər də L K verir. Burada mən M-i tapmaq üçün nə edirəm? Məndə M bərabər olacaq. Deməli, L K çıxılsın KL. Mən isə bilirəm ki, ədədin özündən tərsini çıxanda 9-a bölünən ədəd alınır. Və burada M bir rəqəmli olduğuna görə bir rəqəmli 9-a bölünən ədədimiz hansıdır? 9. Burada M bərabər olacaq 9-a. Cavabımız A variantı.